Təpələrdə salınan çəltik tarlaları insan sivilizasiyasının əllə hazırlanan möcüzəsi hesab olunur. Sanki minlərlə rəngarəng güzgü Aylau dağının cənub yamaclarından Qırmızı çayın sahillərinə qədər enir. Bu tarlaların təqribən 1300 yaş olduğu deyilir. Artıq 7000 ildir ki, Çində düyü yetişdirilir. Xunxi Xaininin düyü sahələri həqiqətən insan möcüzəsidir. Burada düyü terasları 17000 hektarı əhatə eləyir. Bu düyü sahələrini təpələrdə insan əli yaradıb. Elə bir şəkildə planlanıb ki, su daim axaraq yuxarıdan aşağıya doğru süzülür. Çəltik tarlaları Xonqa çayının bütün cənub sahili boyu uzanır və burada 12,6 min hektar ərazini əhatə edir. Yunan xüsusilə çəltik yetişdirmək üçün ideal və nəmli iqlimə malikdir. 22 iyun 2013-cü ildə Xunxi Xani çəltik sahələri UNESCO-nun Ümumdünya Mədəni İrs siyahısına daxil edilib.